Salam dostlar, bugün sizə gündəmdə olan bir mövzudan danışacağım. Son günlərdə qonşu dövlət Türkiyənin rəsmi pul vahidi Türk lirəsinin qısa bir müddətdə dollar qarşısında sürətlə dəyər itirdiyinə şahid olduq. Xatırlayırsınızsə, 3 il əvvəl bənzər şəkildə Azərbaycan manatı da dollar qarşısında 2 dəfə dəyər itirərək ümumilikdə 98% dəyərdən düşmüşdü. Bu videomuzda dünyadakı pul sistemi, bir ölkə valyutasının dəyər qazanması və ya itirməsinin nə demək olduğundan bəhs edəcək, sabit və üzən məzənnə rejimi, devalvasiya, inflyasiya və deflyasiya kimi terminlərin sadə izahını verəcəm. Əvvəlcədən qeyd edim ki, videoda terminləri izah etmək üçün mümkün olduğunca sadə misallardan istifadə edəcəm. Real iqtisadiyyatda hər şey daha qarışıqdır. Gəlin başlayaq. Tutaq ki, bir mağazaya gedib çörək satın alırsınız və əvəzində bir kağız parçası ilə ödəmə etməyə çalışırsınız. Yəqin ki, mağaza sahibi sizi xoş qarşılamaz. Lakin bu kağız parçası 1 manatlıq əskinasdırsa, vəziyyət dəyişir. Həmin 1 manatı başqa kağız parçalarından dəyərli edən şey nədir? Əskinaslar dövlətlər tərəfindən çap edilir və rəsmi pul vahidi olaraq elan edilir ki, bu da həmin kağız parçasını leqallaşdırır. Həmin 1 manatı dəyərli edən şey isə dövriyyədə ondan nə qədər çox və ya az sayda olduğudur. Tarix boyunca dollarda daxil olmaq üzrə əskinasların dəyəri qızıl, gümüş kimi qiymətli mallara bağlı olmuşdur. Dövriyyədə olan pul miqdarı dövlətin qızıl və ya gümüş ehtiyatlarını görə müəyyən edilmişdir. 1971-ci ildə isə ABŞ prezidenti Richard Nixon ABŞ dollarının qızla bağlı olmayacağını elan etdi və o gündən bəri dövriyyədə olan pullar fiat money adlandırılan, heç bir xarici resursa yox, tamamilə hökumətin siyasətinə bağlı olan əskinaslardır. Nə qədər pul çap ediləcəyinə, dövriyyədə nə qədər pul olacağına, dövlət, daha dəqiq desək, müstəqil qurumlar olan mərkəzi banklar qərar verir. Mərkəzi banklar günlük hadisələr və müxtəlif görüşlərin təsiri olmasın deyə heç bir dövlət qurumuna bağlı deyil. Bəs Mərkəzi bank niyə hamıya kifayət edəcək qədər əskinas dövriyyə buraxmır? Bunun üçün pulun məqsədi nədir, ona baxaq. Pul bazardakı məhsul və ya xidməti almaq üçün istifadə olunur. Əgər dövriyyədəki pul miqdarı məhsul və xidmətlərə görə daha sürətli artarsa, eyni miqdarda pul ilə getdikcə bu məhsullardan daha azını ala bilərik. Buna inflyasiya deyilir. Dövriyyədə olan pul miqdarı eyni qalıb, məhsul və xidmət miqdarı artarsa, bu zaman eyni miqdarda pul ilə daha çox şey almaq olar ki, buna da deflyasiya deyilir. Birazdan bu iki termin barəsində ətraflı danışacağım. Mərkəzi banklar nə qədər pulun dövriyyədə olmalı olduğunu, əvvəlki illərin inflyasiya dərəcəsi, beynəlxalq trendlər, işsizlik dərəcəsi, ixracat, idxalat və s. kimi məlumatları analiz edərək müəyyən edir. Bəs necə olur ki, Mərkəzi bank valyutanı devalvasiya etmək, yəni dəyərini azaltmaq qərarına gəlir? Bunun üçün isə əvvəl məzənnə rejimlərinə baxaq. Üzən məzənnə rejimində valyuta bazarında məzənnə kənardan heç bir müdaxilə olmadan tələb və təklif əsasında formalaşır. Bu məzənnə rejimini seçən ölkələrdə valyuta məzənnəsi gün ərzində tez-tez dəyişilir, dəyər qazanır və ya itirir. Valyutanın dəyər qazanması, ingiliscə appreciation, dəyər itirməsi isə depreciation adlanır. Lakin bu məzənnə rejimi heç də Mərkəzi Bankın müdaxiləsini tamamilə istisna etmir. Fövqəladə vəziyyətlərdə Mərkəzi Bank valyuta bazarına müdaxilə edə bilər. Təsbit edilmiş, yəni sabit məzənnə rejimi isə ölkənin milli valyutasını xarici valyutaya qarşı sabit saxlanmasını nəzərdə tutur. Bu məzənnə rejimində valyuta məzənnəsi kifayət qədər uzun müddət, aylarla, illərlə sabit qala bilər. Təsbit edilmiş rejimdə valyuta məzənnəsi Mərkəzi Bank tərəfindən elan edilir və Mərkəzi Bank aktiv müdaxilə ilə kursu sabit saxlayır. Bu rejimdə Mərkəzi Bank devalvasiyaya gedərək milli valyutanın dəyərini azalda bilər. Bəs necə olur ki, Mərkəzi Bank valyutanı devalvasiya etmək, yəni dəyərini azaltmaq qərarına gəlir? Devalvasiyanın tətbiqinin ən böyük səbəbi ölkədə xarici valyuta qıtlığı olması və xarici ticarətdə kəsrin olmasıdır. Azərbaycan timsalında isə bu səbəblərə neft gəlirlərinin azalması da daxil edir. Bir iqtisadiyyatda ümumi idxal, ümumi ixracatdan çoxdursa, deməli həmin o iqtisadiyyatda xarici ticarət kəsri var. Bu da mənfi ticarət saldosu adlanır. Devalvasiya olan zaman ölkədə ixracat artır, idxal isə azalır. Manat misalından versək, devalvasiyadan əvvəl 100 manatlıq məhsulu almaq üçün xarici vətəndaş 95 dollar xərcləyirdisə, devalvasiyadan sonra artıq eyni məhsulu 58 dollara ala bilir. Buna görə də daha çox almağa başlayır. Yerli vətəndaş isə
xaricdən 100 manat ilə artıq 95 yox 58 dollarlıq məhsul ala bilir və buna görə də daha azalmağa başlayır. Təbii ki, bunlar primitiv misallardır. Devalvasiyadan sonra adətən inflyasiya, qiymət artımı da gözlənir. İnflyasiya qiymətlərin artması, daha doğru desək, əlinizdə olan pulun getdikcə dəyər itirməsi və onunla daha az şey satın ala biləcəyiniz anlamına gəlir. Buna görə də inflyasiya çox olduğunda pulunuzu saxlamaq və ya banka qoymaqdansa onu dərhal xərcləməyə seçirsiniz. Bu zaman həddindən artıq istehlak yaranır və tələbat artdığı üçün məhsulların qiyməti də artır. Bu isə daha çox inflyasiyaya səbəb olur. İnflyasiyanı hesablamaq üçün istehlak səbəti anlayışından istifadə olunur. İstehlak səbəti dedikdə, insanın sağlamlığı və həyat fəaliyyətinin davamı üçün zəruri olan ərzaq, qeyri-ərzaq malları və xidmətlər nəzərdə tutulur. Bu hissələrin də öz növbəsində müxtəlif komponentləri var. Hər bir komponentin istehlak səbətində öz xüsusi çəkisi olur və bu ölkələrə görə dəyişir. Bunu dövlət və ya qeyri-dövlət statistik qurumları müxtəlif üsulla araşdırma və sorğularla müəyyənləşdirirlər. Gəlin bunu sadələşdirilmiş misalla izah edək. Deyək ki, bizim istehlak səbətimizdə 3 ərzaq, 2 qeyri-ərzaq məhsulu və 1 xidmət var. Onların hər birinin də bizim istehlak səbətində xüsusi çəkisi var. Həmin məhsulların 1 il ərzindəki qiymətlərinin necə dəyişdiyini faizlə hesablayırıq və alınan rəqəmi səbətdəki onun xüsusi çəkisinə vuraraq həmin məhsul və ya xidmətin ümumi inflyasiya töhfəsini hesablayırıq. Bu qayda ilə bütün məhsul və xidmətləri hesabladıqdan sonra yekun nəticələri toplayaraq illi inflyasiya dərəcəsini hesablayırıq. Bu faiz 5-dirsə, o deməkdir ki, keçən il 100 manata aldığımız istehlak səbətini bu il biz 105 manata ala bilirik. Qiymət artımı, inflyasiya iki səbəbdən ola bilər. Birinci səbəb əvvəl də qeyd etdiyim kimi tələbatın artmasıdır. Deyək ki, qəsəbənizdə bir çörəkçi var və hər gün 30 qəpikdən 10 çörək sataraq 3 manat qazanır. Əgər 10 yox, 20 adam bu çörəyi almaq istəyərsə və çörəkçinin yalnız 10 çörək istehsal etmək üçün gücü varsa, o zaman fikirləşir ki, mən 20 çörək istehsal etsəydim, 6 manat qazanacaqdım. Bu qədər adam çörək almaq istəyirsə, yaxşısı budur qiyməti qaldırım 60 qəpik eləyim və 10 çörək sataraq elə həmin 6 manatı qazanım. Qiymət artımının digər bir səbəbi isə istehsal xərclərinin artmasıdır. Əgər keçən il 1 manata aldığınız dondurmanı bu il 2 manata alırsınızsa, ola bilsin ki, südün qiyməti artıb və dondurmanı istehsal etmək daha baha başa gəlir. Devalvasiyadan sonra baş verən inflyasiya həm tələbat artımı, həm də istehsal xərclərinin artımı ilə bağlı inflyasiya ola bilər. Xüsusilə də istehlak səbətindəki məhsulların çoxu yerli istehsal edilmir, xaricdən idxal olunursa. 1 dollar 1.05 AZN olan zaman satıcı 100 dollar, yəni 105 manatlıq məhsulu üzərinə 10 manat da qoyaraq 115 manata satırdısə, 1 dollar 1.70 AZN olanda artıq 100 dollar 170 manat olur və üzərinə qoyulan 10 manatla birgə həmin məhsulun qiyməti 180 manat olur. Yəni məhsulun qiyməti artmış olur. Digər tərəfdən, pul getdikcə dəyərini itirdiyi üçün insanlar pulu saxlamaq yerinə xərcləməyi üstün tutur, beləcə tələbat getdikcə artır və bununla birlikdə qiymətlər də artır. Əgər inflyasiya tələbatın artması səbəbindəndirsə, mərkəzi banklar faiz dərəcəsini artıraraq bunun qarşısını ala bilər. Faiz dərəcəsi dedikdə, bankdan pul götürdükdə bir il sonra nə qədər əlavə məbləğ ödəməli olduğunuz, banka pul qoyduqda isə nə qədər qazancınız olacağını nəzərdə tuturuq. Faiz dərəcəsi artanda insanlar pullarını xərcləmək yerinə banka qoyub gəlir əldə etməyi istəyir, buna görə də gündəlik tələbat azalır. Borcu olanlar isə hər ay əvvəlkinə nəzərən daha çox pul ödəməli olduğundan onlar da gündəlik daha az məhsul alırlar və tələbat azalır. Lakin əvvəl də qeyd etdiyimiz kimi, inflyasiya yalnız tələbat artımına görə yox, istehsal xərcləri artdığına görə də yarana bilər. Məsələn, istehsal üçün istifadə olunan xam malın xarici bazarlardakı qiymətinin artması. Bu zaman Mərkəzi Bankın faizləri qaldırması, insanların istehsal etdikləri məhsulu dayandırmayacağı və yalnızca əlavə bir xərc olacağı üçün qiymətlər daha da artacaq, yəni inflyasiya artacaq. Əgər inflyasiya hər iki səbəbdən baş verirsə, bu zaman məsələ daha da qarışıq hal alır. Bu zaman hər bir səbəbin inflyasiyadakı miqdarı, yəni töhfəsi düzgün hesablanmalı və buna görə qərar verilməlidir.
Ekspertlərin fikrinə görə davamlı və təxminən illik 2-3% inflyasiya iqtisadiyyatın inkişafı üçün gərəklidir. Biraz əvvəl məlumat verdiyimiz digər bir termin isə deflyasiya idi. Deflyasiya, yəni pulun aşırı dəyərli olması, insanları pul xərcləmək yerinə yığmağa vadar edir. Belə olduqda, yəni daha az məhsul və xidmət satın alındığında şirkətlərin gəlirləri aşağı düşür və iqtisadiyyatda ümumi kiçilmə baş verir. Bu qədər dostlar, kanalımızda görmək istədiyiniz mövzular varsa, rəy bölməsində bizə yazmağı unutmayın. Görüşənə dək.